dolaşsam da bütün dünyanı, könlümün həvəsi Kürdəmirdədir. Bəli, biz bu günlərim Eşid Əminin qonağıyıq. Kürdəmir toylarında nə var ki, o məsələn başqa toylarda olmur. Tüm yeməklərdən bizə borç verirlər. Kürdəmir toylarında birinci o borçdan verilir. Yarım hamıya vermir. Ha, sağ ol. O baxır ki, o pılı nə qədər yazır. Sağ ol. Əmi, bu həyatdır da, mən bildim. Bəli, həyatdır, özü həyatdır. Qaracılar çiçəyi bir ulduz duyur. Hər ləçəyə Yaxam, olunmu ki, mən sizin yanınıza baxırsınız ki, mikrofonu alıb elə yerdən oxuyur ki, özün göstərir. Allah elə bir səs verib mənə ki, kim üstələmək istəyirsə, mən ondan üstünü oxuyacaq. O başqa məsələ. Ay əmi, bizdə bir adət var, ha? Qonaq getdiyimiz yerdə mütləq nəsə oğrayırıq. Xüsusi sponsorlar, Predo Baby, uşaq bezləri, final çayları. Sponsorlar, Dünya Estetik Klinikası, Oba Marketlər Şəbəkəsi. Qonağın qonağı, şənbə günü, saat 10-da, Xəzərdə.